Astarada isə arıcı fermerlər bu il yüksək məhsul götürməyi planlaşdırır. Daha ətraflı əməkdaşımız Elnur Ələkbərovun hazırladığı video materialdan biləcəyik. Bu il havaların qış fəslində mülayim keçməsi astaralı arıçıların işinə yarayıb. Həm arı ailələrinin qışdan itkisiz çıxması, həm də arıçılıq üçün əlverişli şəraitin olması məhsullarlığın artmasına səbəb olacaq. Məhsullarlıq baxımından arı güclüdür. Yəni çiçək tozu nə qədər güclü gəlirsə təbiətən, demək ki, arı o qədər sağlamdır, o qədər balalama çox gedir və güclü ordusu olan yaxşı məhsul da biz inşallah bu il gözləyirik. Məhsul gətirmədiyi üçün arılar çalışır, inkişaf yaxşı eləyib bu iki ildə arılarımı. Keçən il 18-20 kilo hər arı ailətində bir məhsul götürmüşük, güman edirik bu ildə daha da artıq ola bilir. Bir neçə gündən sonra Aran bölgəsinə aparılacaq arı ailələri müxtəlif xəstəliklərə qarşı dərmanlamadan keçirilib, həmçinin lazımi vitaminlərlə təmin olunub. Arılara vitaminlər vermişik, gənəyə qarşı lentlər vermişik, gənəyə qarşı dərmanlar vermişik, nozimat xəstəliyinə qarşı, balalamaya qarşı, onları hamısı tədbirlər eləmişik. İndi bizə gözləyirik ki, arılar bizə uçuşa gedirlər, bizə yem gətirirlər, bal gətirirlər. Arı təsərrüfatlarında bal süzümünə may ayının sonlarından başlanılacaq. Bildirək ki, ümumilikdə Astarada 12 minə yaxın arıçı var. Arı ailələrinin sayı isə 26 minə yaxındır. Elnur Ələkbərov, Rəcəb Hüseynzadə, Astara.